Bakı Apellyasiya Məhkəməsində hədə qorxu ilə tələb etmədə təqsirləndirilən prodüser Tərənnə Səmədova və onun tanışı Rəsim Həsanovun barəsindəki hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası başa çatıb. News 365-in əldə etdiyi məlumata görə, hakim Anar Tanrıverdiyevin sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən şikayət təmin edilməyib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Təranə Səmədova 6 il, Rəsim Həsənov isə 7 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, aparılan istintaq zamanı müəyyən olunub ki, Təranə Səmədova qeyri-rəsmi ərarvad kimi yaşadığı, Rəsim Həsənovla birgə Altay Səfirovun fotoşəkillərini əldə edib. Daha sonra həmin şəxslər fotoşəkilləri Altayın ailə üzvlərinə göstərməklə, yaşadığı məhəllədə yaymaqla, o cümlədən Instagram və digər sosial şəbəkələrində yerləşdirməklə hədələyib. Yolla Tərənnə Səmədova ilə Rəsim Həsanov ondan 3000 manat tələb edib. Beləliklə 2022-ci ilin noyabrında onlar zərər çəkmiş şəxslərin ümumilikdə 1100 Amerika Birləşmiş Ştatları dollar məbləğində pulu hədə-qorxu ilə tələb edərək ələ keçiriblər. Tərənnə Səmədova və Rəsim Həsanov barəsində Cinayət Məcəlləsinin 182.2.1 maddələri ilə ittiham irəli sürülüb. Məhkəmənin qərarı ilə həbs qət imkan tədbiri seçilib.